Təbibin idarə heyətinin sədri Ramin Bayramlı öz arzusu ilə tutduğu vəzifədən azad edilib. İcbari tibbi sığorta üzrə dövlət agentliyinin idarə heyətinin sədri Zaur Əliyevin əmri ilə Təbibin idarə heyətinin sədri vəzifələrini müvəqqəti icra etmək səlahiyyəti Vüqar Cavanşiroğlu Qurbanova verilib. O hazırda agentliyin tibbi iddialar departamentinin rəhbəri vəzifələrini icra edir. Xatıradakı Ramin Bayramlı ötən gün Twitter səhifəsində vəzifəsindən istifa verdiyini açıqlamışdı. Həmçinin Təbib İdarə Heyəti sədrinin müşaviri Şəhriyar Fətullayev də vəzifəsindən azad olmasına bağlı ərizə ilə müraciət edib. Bu barədə İTV xəbərə təbibdən məlumat verilib.